Hərbiçi nişanlısıyla nikah bağlayan əməkdar artist Nigar Şabanova açıqlamasıyla diqqət çəkib. Həmin zar proqramında qonaq olarkən dəyişdirdiyi soyadından danışıb. Bundan sonra Nigar Qaragözovaya istəyirəm ki, hər kəs məni belə təqdim etsin deyə xanəndə bildirib. Aparıcı Zaur Kamal sənətçiyə bir neçə gəlinlik fotosu göstərərək birini seçməsini istəyib. Xanəndə isə açıq-saçıq libasları qəti şəkildə seçməyəcəyini xüsusi vurğulayıb. Bu mənim gəlinliyim mütləq qapalı olmalıdır deyə qeyd edib.